oktyabrın 20-si Zəngilan şəhəri günüdür. RTV xəbər verir ki, Azərbaycanda Zəngilan şəhəri günü ilk dəfədə qeyd olunur. Prezident İlham Əliyevin bu il iyulun 31-də imzaladığı sərəncama əsasən, hər il oktyabrın 20-sində Zəngilan şəhəri günü təntənəli şəkildə qeyd ediləcək. Bu əlamətdar günün təsis olunması Zəngilan şəhərinin Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsi tarixi ilə bağlıdır. Belə ki, bugün oktyabrın 20-sində şəhərin erməni işğalçılarından təmizlənməsindən 3 il ötür. Qeyd edək ki, Zəngilan rayonu 1993-cü ilin oktyabrın 30-unda Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdi. Rayon işğal ediləndə bir şəhər, 5 qəsəbə və 79 kənddən ibarət idi. Nazirlər Kabineti iş və istirahət günlərinin yerlərinin dəyişdirilməsi haqqında qərar verib. RTV-nin xəbərinə görə iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2023-cü il 10 noyabr iş günü ilə 4 noyabr istirahət gününün yerləri dəyişdirilib. Qeyd edək ki, 8 noyabr zəfər günü, 9 noyabr bayraq günüdür, 11 noyabr şənbə, 12 noyabr isə bazar günüdür. Beləliklə, 5 gün ardıcılı, yəni 8, 9, 10, 11 və 12 noyabr iş olmayacaq. Atam Bekirov Kamran Kerimoğlu'nun qətil hadisəsinin, cinayətinin prosesi ağır cinayətlərdə baş tutdu. Məhkəmə Mahirə Kerimovanın sədirliyi ilə keçirildi. Məhkəmədə tanışlıq məhkəməsi idi, ancaq təqsirlənən şəxslərin vəkilləri iştirak etmədiyi üçün, order təqdim etmədikləri üçün dövlət tərəfindən vəkil təyin olunmuşdu. Təqsirlənən şəxslər də həmin vəkildən imtina etdikləri üçün məhkəmə prosesi təxirə salındı. Mən həqiqətən də ədalətə inanıram, düşünürəm, bilirəm ki, ağır cinayətlərdə də ədalətli, obyektiv bir qərar veriləcək. Araşdırmalar zamanı da, ibtidai istintak zamanı da bəlli olub ki, bunlar tam anlaqlı şəkildə, hər iki Mustafa Zeynalov və Namiq Əliyev anlaqlı vəziyyətdə qəsdən, öncədən planlaşdırılmış, düşünülmüş bir cinayət törədiblər. Və onun da cəzasını artıqlamasını çəkəcəklər, layiq olduqları yerdədirlər. Oktyabrın 19-unda keçirilən növbəti tədbirlərlə narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı 51 fakt aşkar edilib. RTV xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. İctimai yerlərdən narkotik maddələrin təsiri altında olan 82 nəfər saxlanılıb. Narkotik vasitələrin qrup halında qəbul edildiyi daha 5 məkan müəyyən olunub. Qanunsuz dövriyyədən 5 kiloqram narkotik vasitə və psixotrop maddə çıxarılıb. Bundan əlavə saxlanılan şəxslərdən 1 ədəd Kalaşnikov avtomatı, 4 ədəd patron və patron darağı aşkar olunaraq götürülüb. Aşkarlanan faktlarla bağlı əməliyyat axtarış, əməliyyat istintak tədbirləri davam etdirilir. Dünya şöhrətli futbol ulduzu Ronaldo'nun Bakıda çəkdirdiyi foto maraq doğurub. RTV Asposta istinadən xəbər verir ki, fotoşəkil 2007-ci il oktyabrın 15-də Tofiq Bəhrəmov adına Respublika stadionunda çəkilib. O zaman Manchester United klubunun 22 yaşlı oyuncusu Azərbaycanla oynamaq üçün Portuqaliya yığmasının tərkibində Bakıya gəlib. Fotoqraf Antonio Cotrim'in çəkdiyi şəkildə Ronaldo'dan imza almaq istəyən azarkeş də əks olunub. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Azərbaycanlı həmkarı Ceyhun Bayramov arasında telefon danışığı olub. RTV Rusiyanın Xarici İşlər Nazirliyinə istinadən xəbər verir ki, nazirlər iki tərəfli münasibətlərin aktual məsələlərini, 3+3 formatlı regional platformanın fəaliyyəti ilə bağlı yanaşmaları, habelə regional və beynəlxalq gündəmi müzakirə edib. Nazirlər bundan sonra da təmasları davam etdirməklə bağlı razılığa gəlib. Qarabağ separatçılarının sonuncu dırnaqarası rəhbəri Samvel Şahramanyanın qardaşı döyülüb. RTV xəbər verir ki, onu İrəvanda etirazçılar döyüb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. İşlər rütbəli polis məmuru Hraparak nəşrinə bildirib ki, Karen Şahramanyan ona qarşı zorakılıq barədə məlumat vermək üçün polis şöbəsinə aparılıb. Qeyd edək ki, Qarabağdan Ermənistana könüllü şəkildə köçmüş bir qrup erməni oktyabrın 20-sində keçmiş qondarma rejimin İrəvandakı dırnaqarası nümayəndəliyi qarşısında etiraz aksiyası keçirib. We'll be right back.
balıq tutan şəxs faciəvi şəkildə ölüb. Sözü gedən bədbəxt hadisə Lənkəran rayonunun Göyşaban kəndində, bax bu həmən bu ərazidə baş verib. Belə ki 26 yaşlı gənc rayon sakini Aslanov Fərid Rahim oğlu balıq tutmaq istərkən tok vurma nəticəsində həmən bu gölə düşüb. Onun balıq tutma tilovu isə həmən bu ərazidən keçən yüksək gərginlikli xəttə ilişərək hadisə törənib. Meyit hüquq mühafizə orqanları əməkdaşları tərəfindən Lənkəran şəhər regional məhkəmə tibbi ekspertiza və patoloji anatomiya şöbəsinə göndərilərək müayinə olunub və adiyyatı üzrə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırmalar aparılır. Bu məsələ biraz diskussiya xarakterli fikirlərdir. Bu fikirlər müzakirə olunmalıdır. Doğruluğu, yanlışlığı barədə mən danışmaq düzgün saymıram. Məsələn, mənim öz fərqli mülahizəm var və bu mülahizəni bu müzakirədə söyləməyi daha doğru sayıram. İndi bir fikir söyləməyə mani olurlarsa, sabah bu başqa bir fikri boğur. Biz yəni buna yol verməməliyik. Ona görə də bu kimi məsələlərdə məncə belə agresiv yanaşmaq doğru deyil. Zahid Oruz kifayət qədər Azərbaycanın ən sabahlı millət vəkillərindən biridir. Ümumiyyətlə bu respublika yeni dövrlə bağlı bizdə bir ictimai müzakirələr olmalıdır. O müzakirələrdə ortaya çıxan fikirlər müzakirə olunub dövlət rəhbərinə təqdim olunmalıdır və ondan sonra o fikirlərdə nə dəyişiklik olacaqsa, onda müsbət mənada ondan yararlanmaq olar. Qarabağı tərk edən ermənilər İrəvanda kütləvi aksiya keçirir. RTV xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Qarabağdakı separatçıların İrəvandakı dırnaqarası nümayəndəliyinin binası qarşısına toplaşan etirazçılarla polis arasında toqquşma yaşanıb. Onlar polisin canlı səddini keçərək binaya daxil olublar. Aksiya iştirakçıları ordumuz tərəfindən Qarabağda keçirilən antiterror tədbirlərindən sonra qondarma rejimi buraxaraq İrəvana qaçan Samvel Şahramanyanla görüş tələb edirlər. Bildirilib ki, ermənilərin bir çoxunun ehtiyacları hələ də qarşılanmayıb.